Məsələn, onlardan birini oxuyuram ki, Əli bəydən xahiş edirik, Talib Bağırzadənin azlıq aksiyasına necə kütləvi dəstək verilməsi və müsbət nəticələrin əldə edilməsinin mümkünlüyü barədə də fikrini bildirsin. Mən öz sualımla bunu uzlaşdırıram və toplum olaraq cəmiyyətin Qobustan həbsxanasında baş verənlərin yetərli olduğunu düşünürsünüzmü, yetərli deyilsə, bu diqqəti necə kifayət qədər olan həddə çatdırmaq olar? Sağ olun, Qənimət bəy. Əvvəla deyim ki, mən sizinlə razıyam. Talib bəyə qarşı, Müsəlman Birliyi Hərəkatına qarşı olan amansız münasibət, o dedikləri kimi həmin şəxslərin radikal olması ilə, hansısa xarici dairələrlə bağlı olması ilə deyil, əksinə, məhz ölkənin ana müxalifəti olan Milli Şura ilə müəyyən əlaqələrinə görədir. Ona görə belə barışmaz yanaşırlar. Çünki hökumət çox istəyir ki, dünyanı təhdid eləsin ki, bunu açıq-aşkar İlham Əliyev Salavyovla müsahibəsində də demişdim. Onlar dünyanı təhdid edirlər ki, güya bu avtoritar ailə hakimiyyətinin alternativi radikal dindarlardır. Və bununla dünyanı şantajda saxlamaq istəyirlər ki, bax bizim bütün bu qəddar üsullarımıza dözməlisiniz, əks təqdirdə qarşınızda yeni bir deməli İslam dövləti yaranacaq, şəriət dövləti yaranacaq və bizim alternativimiz ancaq belə qüvvələrdir. Hökumətin konsepsiyası budur. Necə ki, bunu vaxtı ilə deməli, Hüsnü Mübarək uzun illər Misirdə tətbiq edirdi, axırda öz başında çatladı. Necə ki, bunu vaxtı ilə İslam Şərimov Özbəkistanda tətbiq edirdi, o da başqa cür onu Allahın hökmü ilə ödədi, deməli, bədəlini, bütün elədiklərini və indi də ailəsi də ödəməkdədir. İndi də Azərbaycan hakimiyyəti belə bir konsepsiya təqdim edirdi və Talib Bağırzadə, onun ardıcılları, Milli Şurada təmsil olunan müəyyən inanclı insanlar bu planı müəyyən qədər pozdular. Yəni, hər kəs bilir ki, Milli Şura tam demokratik bir qurumdur. Bizim keçirdiyimiz mitinglərdə Avropa Birliyi ilə assosiasiya sazişinin imzalanması tələb olunur. Bizim mitinglərimizdə hətta xalqımızın, dövlətimizin milli bayrağımızdan əlavə bir neçə dənə də Avropa Birliyi bayrağı olur. Bizim yəni siyasi baxımdan dünyaya açılım istəyimiz hamıya məlumdur. Bütün dünya Azərbaycan müxalifətinin sivil, dünyəvi, demokratik olduğunun fərqindədir və həmin Hacı Tarih də Milli Şurada üzv kimi qalıb, ilk gündən qoşulub, hələ həbsxanadaykən. Milli Şura yarananda Hacı Talib birinci həbsini, bəlkə də ikinci həbsini keçirirdi, həbsxanadaydı. O zaman həbsxanadan qoşulub və sonra da çıxmayıb. Çox təkidlər olub, çıxmayıb. Və ondan sonra da, bunu da açım deyim, Azərbaycan Xalq Cəbhəsi Partiyasına qarşı təzyiqlərin bu qədər amansız olmağının bir səbəbi də məhz Müsəlman Birliyi Hərəkatı fəallarına, Nardaran məhbuslarına, təbii ki, başda da Hacı Taliyə bizim verdiyimiz dəstəklə bağlıdır. Biz bu insanlara qarşı işgəncə verilməsinə ilk gündən etiraz eləmişik. İlk gündən. Amma Azərbaycan hakimiyyəti bu dini fəalları cəmiyyətdən təcrid eləyərək. Üzr istəyirəm, məhkəmələrində də siz həmişə mən müşahidə edirdim. Bəli, bəli. İştirak etmişəm məhkəmələrində də. Və indi Azərbaycan hakimiyyəti istəyir ki, bu inanclı insanları cəmiyyətin dəstəyindən məhrum eləyərək, onları təkliyərək faktiki məhv eləsin. İndi bu şəraitdə nə edilməlidir? Bir tərəfdən biz hamımız kim bu insanlara qarşı bu ədalətsiz münasibətə etiraz edir, etiraz etməyə cəsarət edir. Bu insanlar öz fəallığını artırmalıdırlar. O cümlədən gələcəkdə mitinglərlə bağlı, gələcək günlərdə yəni uzaq gələcəkdən getmir söhbət, mitinglərlə bağlı bizim qərarlarımız veriləndə də bu faktor əsas faktorlardan biri kimi nəzərə alınacaq. Və həmçinin Azərbaycan toplumundan baxdaşır müraciət olunmalıdır. Baxın, biz Mehman Hüseynovla bağlı demək olar ki, bir konsensusa gəlmişdik. Burada da biz konsensusa gəlməliyik. Nədə? Biz cəmiyyət olaraq hamılıqla Hacı Talib Bağırzadənin dini inanclarını paylaşmaya bilərik. Kim istəyir olmasın dindar, ateist olsun, kim istəyir özünün belə deyək, liberal, ultraliberal həyatını yaşasın. Amma bizim can atdığımız demokratiya, hüququn aliliyi Azərbaycanda o zaman qurulacaq ki, o cəmiyyətin hə
həmin deməli dini mühafizəkar kəsiminə də hüquq çərçivəsində bütün hüquqlar tanınacaq. Həmin deməli müxtəlif feminist qruplarında fəaliyyəti üçün tam azadlıq təmin olunacaq. Müxtəlif liberal qruplarında azadlığı üçün bütün təminatlar təmin olunacaq. Yəni bir cəmiyyətdə elə bir cəmiyyət qurmalı olacağıq ki, biz o cəmiyyətdə hicab geyinmək istəyənlərin də, şort geyinmək istəyənlərin də haqları təmin olunsun. Açıq. Bax, buna biz nail olmalıyıq. Və birgə yaşayış, demokratiya bundan keçir. Bu tərəf o tərəfi inkar eləsə, o tərəf bu tərəfə görməməzlikdən gəlsə, bizim demokratiyaya keçidimiz çətin olacaq. Demokratiya qanunun aliliyi insan azadlıqlarına, fundamental beynəlxalq konvensiyalardan gələn azadlıqlara hörmətdən başlayır və o cümlədən işgəncəsiz, qeyri-insani rəftarsız azadlıqların hamısına hörmət olunmağından başlayır. Biz heç bir kəsə Azərbaycanda işgəncə verilməsinə imkan verməməliyik. Bunu əminliklə deyirəm. Bax, bir gün gələcək, indiki iqtidar mənsubları da iqtidarda daha olmayacaqlar. İndi siyasəti davam eləsələr müxalifətdə olarlar, ya da davam eləməzlər, özləri bilərlər. Amma laf təsəvvür eləsək ki, onlar bir gün gələcək müxalifətdə olacaqlar. Bugünkü müxalifət bir gün Azərbaycanda iqtidarda olacaq. Mən əminliklə deyirəm ki, bizim iqtidar olacağımız zamanda da heç bir işgəncə olmayacaq. Bu biz indi ona görə biz buna qarşı çıxmırıq ki, biz indi əzilirik, həbsxanalar bizim əqidə dostlarımızla doludur. Biz ona görə deyirik ki, yox, indi işgəncə olmaz, amma sabah bizim imkanımız olsa deyirik ki, indi də əvəz-əvəzdir. Xeyr, millətin qarşısında bunu əmin edirəm. Azərbaycan nəhayət sivilləşməlidir. Nəhayət bu ölkə hüquqla idarə olunmalıdır. Qisasla yox, qəzəblə, kinlə, haqqı hesab çürütməklə yox. Bu ölkə hüquqla idarə olunmalıdır və Hacı Talib Bağırzadə və başqa inanclı insanların da haqqına hörmət olunmalıdır. Və mən bu mənada bütün vətəndaş cəmiyyətinə müraciət edirəm. Özünü dindar hesab etməyənlərə müraciət edirəm. Siz ilk növbədə demokratiya imtihanı verirsiniz. Gerçək bir demokratsızsa, gerçəkdən də Azərbaycanda hüququn adilliyini istəyirsinizsə, bu işgəncəyə susmalı deyirsiniz. Dindarlara da səslənirəm. Dini etiqada iman əhli olmaq, dini etiqad etmək, yalnız keçmişə qapılmaq, keçmişdə ədalət axtarmaq, keçmişdəki zülmü lənətləmək deyil. Gözünüzün qabağındakı zülmə susursunuzsa, gözünüzün qabağındakı haqqı müdafiə eləməyə cəsarət etmirsinizsə, mən Allahın işinə qarışa bilmərəm. Amma mən inanmıram ki, bütün yaranışların hamısından müqayisə olunmaz dərəcədə ədalətli, mərhəmətli Allah indiki susqunluğu bağışlasın. 14 əsr bundan qabaqçı ədalətə görə bugünkü zülmə susmağın üstündən keçsin. Mən buna şəxsən hesab eləmirəm ki, bu mümkündür. Ona görə də hər kəs insanlıq naminə həmrəyli göstərməlidir. Mən demirəm, burada siyasi dəstəkdən söhbət gelmir. Bunu çox açıq şəkildə ifadə eləmək lazımdır. Burada nəinki Hacı Talib Bağırzadiyə siyasi dəstək verməkdən, heç Milli Şuraya, Xalq Cəbhəsinə də siyasi dəstək verməkdən getmir söhbət. Əgər siz Babək Həsənovla verilən işgəncəyə etiraz edirsinizsə, bu Xalq Cəbhəsinə dəstək mənası vermir. Siz bir insana dəstək verirsiniz. Siz insan azadlığına dəstək verirsiniz. Ona görə də hesab edirəm ki, işgəncə, qeyri-insani rəftar bütün siyasi münasibətlərin fövqündə durmalıdır. Və özünə hörmət edən, millətinə hörmət edən, bu ölkəyə gerçəkdən azadlıq istəyən insanın ideoloji görüşü nə olur olsun, o işgəncəyə qarşı səsini ucaltmalıdır. Əgər bağışla məni, bugün bu işgəncəyə qarşı sən susursansa, özü də birinə, ikisinə yox, elə hamısına, Qarabağ qanasisi Babək Həsənova işgəncə veriləndə də, cəbhə funksiyoneri Aqil Əli Məhərrəmə işgəncə veriləndə də, Elçivək hökumətinin icra başçısı Salih Rüstəmliyə də işgəncə veriləndə və nəhayət bu dini fəallara da işgəncə veriləndə sən susursansa, sonra da iddia edirsənsə ki, sən güya bu ölkəyə demokratiya quracaqsan, mən sənə inana bilmərəm. Necə demokrat olub, necə idealist olub bu zülmə etiraz etməmək olar? Ona görə də birinci bizim çağırışımız millətimizin bütün kəsimlərinədir. Bu məsələni siyasətin üstündə eləyəyim. Siyasətə dəxli yoxdur.
şəxsən mənimlə abonent olan siyasi düşərgənin təmsilçisinə qarşı da işgəncə nə zaman tətbiq olunsa mən ona susmayacağam. Ona etiraz edəcəm və hər kəsdən də gözlədiyim ondan ibarətdir ki, Azərbaycan cəmiyyətində işgəncəyə qarşı sıfır toleranslıq olmalıdır. Yəni heç kim tolerant olmamalıdır. Bu məsələdə həmrəylik olmalıdır, konsensus olmalıdır. Biz bu ölkədən anti-insani davranışları qazıyıb atmalıyıq. Heç kim buna cəsarət eləməməlidir və bunun olması üçün həm işgəncəni dövlət siyasətinə çevirən insanlar ictimai rəyin ağır təpkisini hiss eləməlidirlər, həm də işgəncə vintləri, o vintlər ki var, ha, indi ictimai rəy onların üstünə amansızcasına gedir, həmin o işgəncə vintləri, yəni icraçılar çox ciddi şəkildə ictimai qınağa məruz qalmalıdırlar ki, bilsinlər ki, işgəncənin nəinki sifarişini vermək olmaz, o cümlədən işgəncənin icraçısı olmağı da bu millət bağışlayır.